bugün sizə İkinci Dünya Müharibəsinin dəhşətlərini özündə əks etdirən və Fransız siyasətçisi Tatiana de Rosnay tərəfindən yazılmış Sara'nın açarı kitabı haqqında danışmaq istəyirəm. Fransız və ingilis dillərində bir neçə roman müəllifi olan Rosnay, Sara'nın açarını 2006-cı ildə fransızca, 2007-ci ildə isə ingiliscə nəşr etdirir. Kitab vasitəsilə iki əsas sujet izlənilir. Birinci, 10 yaşlı Sara Starzinski, Parisdə anadan olan və valideynləri ilə birlikdə tutularaq əsir götürülən Yahudi qız. İkinci sujet isə Amerikalı, lakin Parisdə yaşayan jurnalist Julia Jarmond. 1942-ci ilin iyul ayında Paris'in mərkəzində dəhşətli hadisə baş verir. Dövrün ölüm düşərgəsinə Auschwitz'e göndərilmək üçün 13 minə yaxın Yahudi həbs olunur. Kütləvi həbs dalğası 10 yaşlı Sara Starzinski'nin ailəsindən də yan keçmir. Lakin Sara bir anlıq polisin gözündən yayınaraq balaca qardaşı Michelle'i evlərindəki dolabda gizlədib qapını açarla bağlayaraq dalınca qayıdacağım, söz verirəm deyir. Veladiva aparılan balaca Sara orada insanlara olunan zülmü gördükcə, ağır və faciəvi hadisələrə şahid olduqca, pak və məsum dünyası darmadağın olur. Lakin Sara ümitsizliyə qapılmır, oradan qaçmaq üçün yollar axtarır. Kitabda paralel olaraq Julia adlı bir jurnalistin həyatından da bəhs olunur. Söylənilən sujet xəttində hadisənin üstündən 60 il keçib. Bir gün Julia çalışdığı qəzet tərəfindən tədqiqat üçün yeni bir mövzu alır. Veladiv hadisəsi. O faciəni araşdırdıqca sürprizlərlə qarşılaşır. Julia ilə Sara'nı bir-birinə bağlayan gözlənilməz faktlar ortaya çıxır. Julia ilə Sara'nı nə birləşdirir? Necə olur ki, illər ötsə də bu soyqırım Julia'ya və onun ailə münasibətlərinə təsir edir? Əsər boyu bir sual bir anda olsun oxucunu tərk etmir. Görəsən, Sara qayıdıb balaca qardaşını xilas edə bilirmi? Roman bütün bu sirli sualların cavabı ilə hörülüb. Müəllif hadisəni üstündən uzun müddət keçsə də, müasir bir həyatla kəsişdirməklə kölgədə qalan bu faciəni bizə daha dərindən hiss etdirir. Müharibənin qanlı səhifələri nə qədər fərqli vərəqlənməyə çalışılsa da, müharibələrin hayqırtısı, ölüm düşərgələri, öldürülmə üsulları, insanların fəryatları eynidir. Hətta deyərdim ki, müharibə mövzusunda olan bütün əsərlərin rəngi də eynidir. Lakin Sara'nın açarı daha fəryatlıdır. Niyə? Çünki nə olur olsun uşaqlar toxunulmazdır. Onların dini, dili, irqi yoxdur. Sara'nın açarını oxuduqdan sonra Sara'nın fəryadı uzun zaman qulaqlarınızdan getməyəcək. Kitab haqqında çox danışmaq istəmirəm. Əsəri mütləq oxuyun. Qanlı tarix müharibə görmüş uşaqlardan üzr istəməlidir.